Qarabağla bağlı verdiyimiz xəbərlərə görə Ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Mən Azərbaycanla sazişin əhəmiyyətini çox qiymətləndirmək istəmirəm, amma digər tərəfdən də qiymətləndirməmək olmaz. Bu mühüm sazişdir və ümid edirəm ki, biz onu dəqiqliklə həyata keçirəcəyik. Bu vacib layihə regiondakı iqtisadi, siyasi eləcə də təhlükəsizlik mühitünü dəyişəcək. Yeni Sabah xəbər verir ki, bu fikirlər Ermənistanın baş naziri Nikol Paşinyan hökuməti iclasında arazdəyən Julfa Ordubad Mehri Həradiz dəmir yolu layihəsindən danışarkən bildirib. O bildirib ki, yaxın gələcək necə diqqəti bu problemin həllinə yönəltmək lazımdır. Paşinyan xatırladıb ki, Əliyevlə həmçinin iki tərəfli gündəlikdəki məsələlər üzrə təmasların davam etdirilməsi barədə razılıq əldə olunub. Onun sözlərinə görə tərəflər ümumi yanaşma və baxış nöqtələrini formalaştırmağa, eyni zamanda fikir ayrılıqlarını aradan qaldırmağa çalışacaqlar. Nikol Paşinyan deyib ki, Türkiyə ilə sərhədlər və kommunikasiyaların açılması razılığı əldə olunduğu təqdirdə gümrü Qars dəmir yolunun işə salınması da mümkündür.